O bu sənətə təsadüfən gəlməyib. Ailə üzvlərinin hamısının səsi olsa da, nədənsə atası onları musiqiçi görmək istəmirdi. Bütün manilərə baxmayaraq, Ağaxan tanınmış sənətkarların iştirak etdiyi məclislərə gedir, məlahətli səsi ilə hər kəsin qəlbini ovsunluyurdu. Balaca oğlunun yeşik taxtasından tar düzəltməsi atasının ürəyini yumşaltdı. Onun Suraxandakı 5 nömrəli musiqi məktəbində təhsil almasına icazə verdi. Buranı bitirdikdən sonra Ağaxan Abdullayev Asəf Zeynallı adına musiqi məktəbinə daxil olur. Lakin o, püxtələşməsində Bakı toylarının rolunu hər zaman xüsusi vurğuluyor. Kənd məclisləri Ağaxan Abdullayevin muğam, qəzəl bilicisi kimi yetişməsində böyük rol oynayıb. Ağaxan Abdullayev zaman ötdükcə Azərbaycan muğamının bütün incəliklərini dərindən mənimsəyir, ruhumuzdan süzülüb gələn muğamı məlahətli səsinin cazibəsi ilə bu qədim sənətin pərəstişkarlarına sevdirir. Onun ifasında muğam sevincimizi, kədərimizi, məhəbbətimizi musiqi dili ilə ifadə edir, dinləyicini fəlsəfi düşüncələr aləminə aparır. İnsanlara gözəl zövq, yüksək əxlaq aşlayan ilahi gücə sahib muğam sənəti güclü səslə birləşdikdə ürəklərə yol tapır, könülləri ovsunluyur. Muğam və gözəllik, xalq artisti, görkəmli xanəndə Ağaxan Abdullayevin ruhunu qidalandırır desək, səhv etmərik. Gözəllik özü ruhdur. İstər təbiətə, istər, yəni aşiq olasan gərək, gözəlliyin aşiq olasan. Təbiətinmi, yəni gözəl bir, necə deyərlər, insanınmı, gözəlliyin aşiqi olsun, hər şey yaxşı. Ruhun da olar. Şöhrət ordenli xanəndə Ağaxan Abdullayev neçə illərdir muğamımızı gənclərə öyrədir. Pedaqoq kimi səmərəli fəaliyyət göstərir. Onun yetişdirdiyi tələbələr Azərbaycan musiqisini dünyada layiqincə təmsil edirlər. İnanırıq ki, ömrünü bu sənətə həsr etmiş xalq artisti Ağaxan Abdullayev Allahın bəxş etdiyi gözəl səsi ilə bundan sonra da ürəkləri ovsunlayacaq.